Səsli kitab nöqtə.net Anar, mən, sən, o və telefon. Telefon nömrələri oxşamaz bir-birinə, amma hamısında insan səsi. Pis günlər oxşamaz bir-birinə, birində özün susarsan, birində telefon. Vaqif Vəkilov. Dünən sənin telefonun öldü. Ölən yalnız adamlar olmur ki, telefon nömrələri də ölür. Ömrün boyu çox rəqəmləri unudacaqsan. Pasportunun nömrəsini, axırıncı işində aldığın maaşını, dostunun avtomobilinin nömrəsini, aya qədər olan məsafəni, yaşadığın şəhərin əhalisinin sayını və başqa rəqəmləri də. Hamısını unudacaqsan. Bircə bu 5 rəqəmdən savayı. Bu 5 rəqəm özü də məhz bu ardıcıllıqda sənin üçün ən əziz hədiyyə idi. 5 rəqəm, onun səsi və telefon dəstəyindən gələn bənövşə ətri. Bəzən mən qara telefonun dəstəyini elə qaldırırdım. Elə bil, royalın qapağını qaldırıram. Bəzən bu qara dəstəyi elə qoyurdum. Elə bil tabutun qapağını örtürəm. İndi bu nömrə yoxdur. Yəni ki, var, amma mənim üçün yoxdur. Mənim üçün bu nömrə indi yasaq ərazidir. Barmağımın altında, telefon dairəsində yerləşən bu 5 rəqəm indi mənim üçün keçilməz bir məsafədir. Kilometrdir, millərdir, parseqlərdir. Mən bu məsafənin 5-də 4-ünü keçə bilərəm, 4 rəqəmi yığa bilərəm, amma heç vaxt son rəqəmi, 5-cini yığmayacam. Sənin nömrən bağlı qapıdır, açarını itirmişəm. Səni görməyə də bilərdim, zəng eləyirdim, səsini eşidirdim və deyirdim, əzizim, əlin niyə belə soyuqdur? Səni görməyə də bilərdim, amma məsafədən belə duyurdum. Sahil kəndlərinin sakinləri dənizi görməyəndə belə onu duyduqları kimi. İndi isə dəniz qeyb oldu, yoxa çıxdı. Min dəfə təkrar olunan əhvalat, mən, sən, bir də o. Amma bir də telefon. Hər şey Rasimin toyundan başladı. Firuz tostunu davam edirdi. Biz 5 yoldaş idi. Lapo filmdəki kimi yadınızdadır, onlar 5 nəfər idi. Mən, Kamal, Murad, Rasim, Seymur. Bizi bir-bir fəth elədilər. Bir-bir boyunduruğa saldılar. Bax bunlar saldı. Bizim xanımlar. Hələ evdə də bir çətən külfətimiz var, oğul uşaq. Bəli, külfət bizi bastı, yaman bastı. Hamı gülüşdü. Bugün də biz Rasimi itiririk. Heyf ondan. Əlbəttə, mən zarafat eləyirəm. Xoşbəxt olun Fəridə, Rasim. Mən sizə çoxlu saadət, can sağlığı, uzun ömür arzuluyuram. Oğullu qızda olasız. İndi bu badələri mən axırıncı igidin sağlığına, bizim canımız, ciyərimiz Seymurun sağlığına qaldırmaq istəyirəm. Subaydı, sultandı. Sağ ol, var ol. Bülbül ol, qəfəsdə olma. Hamı mənə baxırdı. Gülüşlərin və badələrin cingiltisi arasında tanış üzləri görürdüm, dostlarımın üzlərini. Üzlərində sevincli bir qədər də təəccüblü ifadə var idi. Qonaqlar dağılışanda biz hamımız, Firuz, Kamal, Murad, arvadları ilə bir də mən tək bir yerdə çıxdıq. Biz yatmış şəhərin gecəli küçələri ilə addımlayırdıq və birdən Firuzun arvadı mənim qoluma girdi. Yaxşı, Seymur, sənin toyunu haçan eləyirik. Uzaq gələcəkdə. Belə niyə? Yoxsa sən bu naqqalın sözlərinə inanırsan?
O şıltaq bir nəvazişlə ərinin böyrünə qısıldı. Elə bilirsən ki, ailə həyatı cəhənnəmdir. Firuz özünə layiq qız tapa bilmir, dedi. Doğrudan, uşaqlar eşidirsiniz. Gəlin Seymura bir qız tapaq. Sənin üçün Bakının ən gözəl qızını tapsaq, evlənərsən? Mütləq, dedim, ancaq bir şərtlə. Gərək bax elə bu saat, bu dəqiqə tapasız. Yoxsa fikrimi dəyişərəm. Kemal gözümün ışığı, dedi. Gecənin bu vaxtında sənə hardan qız tapacağıq? Küçədən tapmayacağıq ki. Həm də gecənin bu vaxtında küçələri gəzən qızı almazsan yəqin. Bəli, dedim, tamamilə doğru buyurursuz. Odur ki, bu söhbəti xətm eləyək. Mənim bir təklifim var. Gəlin Seymura telefonla qız tapaq. Budur, bax, avtomat da var. Gözəl fikirdir, dedim, amma iki qəpikliyim yoxdur. Hər tərəfdən mənə iki qəpikliyi uzatdılar. Butqaya girdim. Nömrəni deyin. Firuz, əşağılığa gələn nömrəni çək, dedi. Məsələn, birdən o sözünü yarımçıq qoydu. Yox, qardaş, keçəl suya getməz. Birdən qaynananla yola getmədin, yapışacaqsan mənim xırtdəyimdən. Qorxaq, dedim. Məsələ də bundadır. Evlənmək ciddi işdir. Heç kəs məsuliyyəti boynuna götürmür. Kemal, bəlkə sən deyəsən. Mənim bir təklifim var, deyə Firuzun arvadı sözə qarışdı. Onun həmişə bir təklif olurdu. Heç kəs boynuna məsuliyyəti götürmək istəmir. Gəlin onda məsuliyyəti bölüşək. Hərə bir rəqəm desin. Firuz, əla, dedi. O həmişə arvadının təklifini bəyənir. 2. Mən 2-ni çəkdim. Firuzun arvadı 9 dedi. Kemal 0 dedi və arvadına baxdı. Səndir. Mən? Nə deyim, bilmirəm. Yaxşı, 4. Murad 5 dedi. Bircə Muradın arvadı heç nə deyə bilmədi. Çünki dəstəkdən artıq kəsik siqnallar eşidilirdi. Nişanlım yatıb, dedim. Hamı gülüşdü. Yolumuza davam elədik. Yavaş-yavaş dağılışdıq. Hərə öz evinə getdi və mən nədənsə özümü çox tənha hiss elədim. Dəniz bağına qayıtdım. Uzun müddət adamsız bulvarı dolandım. Birdən zəng elədiyim telefon nömrəsi yadıma düşdü. Gecə saat 2 idi. Yaxındakı avtomat butkasına girdim. Yarığa 2 qəpiklik saldım və nömrəni yığdım. Telefon dəstəyindən qadın səsi eşidildi. Yuxulu səs də deyildi. Belə azacıq yorğun, azacıq da təəccüblü. Bəli. Salam. Salam, kimdir? Mənəm. Gəlin tanış olaq. Mən sillə kimi üzümə vurulacaq sərt cavab gözləyirdim. Ya da elə bilirdim ki, üzümə çırpılan qapı kimi dəstək də birdən asılacaq. Amma nə söydü, nə astı. Səsi əvvəlki kimi sakit idi. Axı tanışdığı üçün vaxt biraz gecdi. Gecdi? Xeyr, əslə, əsl vaxtdır. Mən bu saat ən yaxın bir yoldaşımın toyundan çıxmışam. Bu mənim axırıncı subay dostum idi. Mən elə gəlir ki, bugün onun toyu yox, yası idi. Vay, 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 vay. Elə niyə deyirsiniz? Bəs siz özünüz evli deyirsiniz? Yox. Bəs siz ərdəsiniz? O güldü. Tanışlığın elə birinci dəqiqəsindən hər şeyi bilmək istəyirsiniz. Bağışlayın siz Allah. Elə bilməyin ki, mən telefon xuliqanlarındanam. Yox, nədənsə təhlikdən bağrım çatlayır. Odur ki, dedim, zəng eləyim, bir adamla danışım. Bəs mənim nömrəmi hardan tapdınız? Təsadüfən, ağlıma gələn nömrəni yığdım, vəssalam. Həcəbdir. Bilirsiniz, biraz içmişəm. Odur ki, özümü çox yalqız hiss eləyirəm. Olur, eybi yoxdur. Sizlə görüşə bilərik? Yox, yox. Bax, bu baş tutan iş deyil. Gəlin belə danışaq, indi gecdir. Gedin evinizə, yıxılın, yatın. Səhər duracaqsınız, bütün dərdi qəminiz uçub gedəcək. Gülərsiniz. Axı, mən sizi görmək istəyirəm. Heç olmasa danışmaq istəyirəm sizlə. Telefonumu ki bilirsiniz, sabah ayılandan sonra yenə də görsəz ki, mənlə danışmaq istəyirsiniz, zəng eləyin. Doğrudan? Doğrudan. Gecəniz xeyrə qalsın. Xeyrə qarşı. Sabah sizə zəng eləyəcəm. Gülməlidir valla. Amma dəstəyi asıb, boş, adamsız küçələrlə addımlayarkən mənə elə gəlirdi ki, daha mən də tək deyiləm. Mənim də kimimsə var. Səhərsi gün təbii ki, mən zəng eləmədim. Bütün günü 152 min işlə məşğul oldum və hər şeyi unutdum. Bir neçə gündən sonra iş planının müzakirəsində laboratoriya müdürümüzlə möhkəm toqquşdum. O həm də mənim elmi rəhbərim idi. Müzakirədən sonra Firuz məni evlərinə apardı. Biz onunla bir üstə işləyirdik. Yolda mənim başıma ağıl qoyurdu. Deyirdi ki, cırtqoz olma, hər şey üçün partlama. Əgər haqlısansa da,
həqiqəti ifadə və müdafiə eləməyin müxtəlif formaları var. Hamını özünə düşmən eləməklə heç kəsi inandıra bilməyəcəksən. Biraz rəftarın olsun, qılığın olsun. Görürsən ki, biri düz danışmır. Denən ona ki, siz görünür məsələyə bir tərəfli nəzər salmışsınız. Mənə elə gəlir ki, bu məsələyə bir də baxsaz, mənlə razılaşarsınız. Yoxsa sənin kimi, siz heç bir şey qanmırsınız, nadansız, cahilsiz. Ona görə də dedim, sənin bu siyasətçiliyin məni lap boğaza yığıb. Yaxşı, görürəm ki, sənlə adam kimi danışmaq olmaz. Gedək bizə çay içməyə. Firuzun arvadı, bilirsən, deyirdi. Heç birimiz onu öyrətməmişik. Bilmirəm, heç bu sözləri hardan bilir. Özü tapıb, deyir, Anna, Atta. O, bir yaşı təzə tamam olmuş oğullarından danışırdı. Firuz o bir otaqda ev paltarlarını, məsələrini geyinib gəldi. Doğrudan dedi qəribədi. Bilirsən, mən təzə bir nəzəriyyə icad eləmişəm. Mən elə gəlir ki, dili uşaqlar yaradıblar, böyüklər yox. Məhz uşaqlar. Biz böyüklər də onların düzəltdiyi sözlərdən istifadə edirik. Seymur əmsi, de görüm, harda belə şirin bala görmüsən, kimin belə oğlu var, hə? Nə qədər eləyirdim, telefon nömrəsini yada sala bilmirdim. İkinci yarısı yadımda idi. Əvvəlindəki iki rəqəmi də yadımdaydı. Üçüncü rəqəm 0 idi. Bəs ikinci yadıma sala bilmirdim ki, bilmirdim. Bura bax, Səmaya, o axşam sən hansı rəqəmi dedin? Hansı axşam, nə rəqəm? İzah eləməli oldum. Bir yığın zarafata, gülüşə, fərziyəyə, məsləhətə qulaq asmalı oldum. Ələ saldılar, doladılar, başmağıl qoydular, amma hamısı bir yana qapıdan çıxanda Səmaya dedi. Hə, yadıma düşdü, 9. Mənim trolleybusumun nömrəsidir. Alo, salam, mənəm. Salam, kimdir? Nə tez unutdunuz? Yadınızda, mən sizə zəng eləmişdim. 3 gün bundan qabaq, elə bu vaxtlar idi. Onda səsiniz başqa idi. Dedi və istehza ilə əlavə elədi. Ya da bəlkə bu səfər danışan başqa adamdır. Keçən səfər evlənənin başqa dostu təklikdən şikayət eləyirdi. Məşğulət üçün telefon macəralarına qurşanmısınız? O sərt və kəskin danışmağı bacarırdı. And olsun ki, mənə. Yəqin keçən səfər səsim sərxoş səsi idi. Onun üçün tanımadınız. İndi necə? Tanıyırsınız? Hə, indi tanıdım. Mənə elə gəldi ki, başqa adamdır. Bağışlayın. O arxayınlıqla güldü. Deməli, bugün ayıqsınız? 100%. Ayıq vaxtında zəng elədim ki, mənim haqqımda yanlış təsəvvürünüz olmasın. Sonra elə bilərsiniz, içki bacam. İldə, ayda bir dəfə içirəm. Yaxşı ki, zəng elədiniz. Yoxsa bu axşam mən də yaman darıxırdım. Radiom xarab olub. Siz həmişə belə gec yatırsınız? Hə, mən gecə yarısına qədər radioya qulaq asıram. Amma bugün radiomun lampası xarab olub. Lap dəli kimiyəm. Dəstəkdən piano səsi eşidilirdi. Lap uzaqdan eşidilirdi. Siz suallara cavab verməyi sevmirsiniz. Amma deyin, kimdir bu gecə vaxtı piano çalan? Ha, bizdə deyil, qonşudadır. Bir zəhlətökən qızdır. Səhərdən axşamacan çalır. Divarlar nazikdir. Bu qanmalar məni lap cəzana yetirib. Radiom işləyəndə heç olmasa eşitmirəm onun çalmasını. Radioda nəyə qulaq asırsınız? Efir evimin içi kimidir. Bax, burada həmişə gecə konserti var. Elə bil, mən onun radio dalğaları üzərində gəzən barmaqlarını görürdüm. Burada da kəsik-kəsik melodiyalardır. Uzaq okyanların üstündən uçub gəlir. Burada həmişə tufan uğulduyur. Burada da anlamadığım bir dildə danışırlar. Burada həmişə səs-küy olur. Konfransiya zarafat eləyir, cəmaat gülür, əl çalır. Mən sözləri başa düşmürəm, amma hamı gülür, fit verir, əl çalır. Mən də şənlənirəm. Burada da nə isə intim bir verilişdir. Kişi ilə qadın lap yavaş, pıçıltı ilə danışırlar. Mikrofonda nəfəslərini deşidirəm. Radio qəribə şeydir. Elə bil, bütün dünya mənim otağımdadır. Dünyanın gecəsi. Göy, melodiyalar, dramlar, təyyarələr. Təyyarələr niyə? Qulaq asın, dedi. Başa düşdüm ki, susub dinləyir. Mən də qulaq verdim. Bir qədər sonra təyyarə uğultusu eşitdim. Görəsən, bu təyyarə bizim evin də üstündən keçəcəkmi? Görəsən, onun evi hansı səmtdədir? Şəhərin hansı tərəfindədir? Radio ilə təyyarələr qohumdular, eləmi? Deyə qəfilcə soruşdu. Hardan qohumdular ki? Səmadan, dedi və yenə sustu.
İndi dəstəkdən təyyarə uğultusu deyil, yenə də bayaqki kimi yehnəsək qanmalar eşidilirdi. Mən elə hey danışıram, danışıram. Siz səs sursuz, siz də mənə bir şey danışın. Özüm də özümə təəccüblənə bilmirəm heç niyə. Mən bu yad adama heç kəsə danışmadıqlarımı danışmağa başladım. İşdəki çətinliklərimdən, köhnə dostum Firuzla gün-gündən uzaqlaşmağımızdan, elmi rəhbərimi neçin sevmədiyimdən, müzakirədə ona ağzımdan çıxanı dediyimdən, başqa-başqa bu kimi şeylərdən, ona heç bir dəxli olmayan şeylərdən. Niyə mən bunları məhz ona danışırdım, özüm də bilmirəm. Amma özümü saxlaya da bilmirdim. Birdən özümə gəldim. Tələsik onunla xudafisləşib dəstəyi astım. Evimə tərəf addımlaya-addımlaya düşünürdüm. Düşünürdüm ki, bunu kimə danışsam inanmaz. Doğrudan da tanımadığım, üzünü belə görmədiyin adama qəlbini necə açmaq olar? Mən onun haqqında nə bilirdim? Heç nə. Bircə onu bilirdim ki, gecələr o radio dinləməyi sevir, qonşusu isə piyanoda qamma çalır. Bu hekayənin iştirakçılarından biri telefondur. Mən telefon haqqında bir neçə kəlmə demək istəyirəm. Son vaxtlar mən telefonlar barəsində çox düşünürdüm. Onlar mənə qəribə və müxtəlif cür görünürdülər. Bizim laboratoriya müdürümüzün otağında masanın üstündə qara bir telefon aparatı var. Hər dəfə bu aparata baxanda mənə elə gəlirdi ki, onun xətti dinamit məftilinə oxşuyur. Müdürün daima nigaran, daima talaşdı, qorxu çəkən gözlərinə baxanda mənə elə gəlirdi ki, bu telefonu onun otağına gec partlayan mina kimi qoyublar. O, hər zəngdən, hər hərəkətdən diksinirdi. Yəqin ona elə gəlirdi ki, bu mina, telefon hər dəqiqə bəd xəbərlə partlaya bilər. Bir gün zəng eləyib ona deyəcəklər ki, səni işdən çıxarırlar, yaxud arvadın qaçıb. Dəftərxanada da telefon vardı, amma diski rəqəmsiz, bağlı, qara bir dairə idi, elə bil möhürlənmişdi. Mən elə gəlirdi ki, bu telefon təkərsiz maşın, ünvansız məktub kimi köməksiz və acizdi. O sanki mütiliyin, asılılığın, passivliyin, təşəbbüssüzlüyün rəmzi idi. Sənə zəng vura bilərlər, amma sən heç kəsə zəng vura bilmirsən. Bu tipli telefonların müqabilində telefon avtomatlar da mövcud idi. Telefon avtomatlar disksiz telefonların tam əksi idi. Sən zəng eləyə bilirsən, amma sənə cavab verə bilmirlər. Zəng elə, ağzına gələni de, lap söy, kim səni tapacaq? Telefon avtomatlar cəzasızlığın, məsuliyyətsizliyin, özbaşınalığın rəmzi idi. Onların üstünlüyü bombardımançı təyyarənin silahsız gəmi üzərindəki üstünlüyünə oxşuyurdu. Bilsəz, evimdə telefon olmamasına nə qədər hayfsılanıram. Əlimə keçən iki qəpikləri hacıqara kimi xəsisliklə yığır gizlədirdim. Tanış bilişdən iki qəpik topluyurdum. İmkan düşən kimi ayrı pulu xırdalayıb iki qəpiklik alırdım. Hər gecə ona zəng eləyirdim. Həmişə də gec zəng eləyirdim. Bu, vərdiş və adət halını almışdı. Bu söhbətlərə alışmışdım. Onun biraz yorğun, biraz istehzalı, biraz kədərli səsinə, divar dalından eşidilən yeknəsək qanmalara, radionun güclə sezilən nəfəsinə, təyyarə uğultusuyla dolu pauzalara. Mən indi onun haqqında bəzi şeyləri öyrənmişdim, amma çox az şey. Bilirdim ki, adı Mədinədir. Tək yaşayır. Bilirdim ki, gözləri qonurdu, çəkməsinin nömrəsi 35-di. Bundan artıq heç nə bilmirdim. Bir dəfə soruşdum, neçə yaşındasınız? Qoca qarıyam, nəvələrim, nəticələrim var, dedi və mən onun cavan səsindən duydum ki, məni doluyur. Və bir də bildim ki, nə yaşından danışmaq istəyir, nə işindən, nə də ailə vəziyyətindən. Mən də inad eləyib soruşmurdum. O özü də bu barədə məndən bir şey soruşmurdu. Amma bilirdi ki, 29 yaşım var, subayam, elmi idarədə işləyirəm. Bircə adımı bilmirdi. Nədən sonra əsl adımı deyil, başqa ad demişdim. Rüstəm, niyə? Bilmirəm. Bəlkə onun da əsl adı Mədinə deyildi, başqa idi. Axı biz haçan görüşəcəyik? Neynirsiz görüşmək? Bələn belə pis deyil. Sizi bilmirəm, amma mənim üçün bu telefon söhbəti çox xoşdur. Həyatıma nə isə təzə bir şey gətirir. Mənə xoşdur ki, müəyyən saatlarda zəng gözləyirəm. Zəng eləyən adamı heç tanımıram, üzünü də görməmişəm. Ona görə də onunla açıq danışa bilirəm. O da ürəyindəkiləri mənə deyə bilir. Məhər bu pisdir.
Görüşərik, bir-birimizi bəyənmərik, hər şey də pozulub gedər. Əgər bir-birimizi bəyənsək belə, yenə hər şey dəyişər, adiləşər, bayağılaşar. Gəlin, əlaqələrimizi elə bu şəkildə saxlayaq. İnandırıram sizi, bu daha yaxşıdır. Ondansa işinizdən danışın. O məsələ necə oldu? Davanızı deyirəm, ötüşdü. Yox, ərizə vermişəm, gedirəm oradan. Ara? Hələ bilmirəm. Siz nə məsləhət görürsünüz? O cavab vermədi. Və mən təyyarə uğultusunu eşitdim. Yeni ili Firuz ildə qarşıladıq. Təzə bəylə gəlin Rasimlə Fəridə də gəlmişdilər. 12-yə 10 dəqiqə qalmış masanın arxasına keçdik. Masanı Firuzun arvadı, başqa arvadların iştirakı ilə çox yaraşıqlı düzətmişdilər. Mən hamıdan gec gəlmişdim, soyuq idi. Qarlı çovğunlu küçədən sonra evin istisi, işığı adama daha xoş gəlirdi. Saat 12-ni vurdu. Bir-birimizi qucaqlayıb öpdük. Hamıya, hamıya xoşbəxtlik, saadət arzuladıq və Firuz dedi ki, bu il tarixi il olacaq, Seymur evlənəcək. Bir qədəh də içdi və Firuz məni kənara çəkdi. O axşamdan içmişdi, lap dəm idi və qədəhin böyründən tutub mənim sağlığıma tost deyirdi. Özü də ancaq mənə deyirdi. İçirəm sənin sağlığına. Həmişə belə olasın. Mərd, prinsipial, amma biraz ülfətli, qılıqlı, rəftarlı, həyata açıq gözlə baxasın. Bilirəm, ürəyində mənə gülürsən, bəlkə də nifrət eləyirsən. Elə bilirsən ki, mən də bax, bütün bunlardan o par-par parıldayan təzə mebelini göstərdi. Ya da səmayənin şubasından ötürü mənliyimi satmışam. Yox, mən heç vaxt vicdanımın əleyhinə getmirəm. Heç vədə elə söz demərəm ki, vicdanım onu qəbul eləməsin. Buna əmin ola bilərsən. Amma o pauza verdi. Amma gərək adamın ağlı başında olsun. Xoruz kimi atılmasın hər dəqiqə ortalığa. Elə yer var gərək çəkiləsən, güzəştə gedəsən. Elə yerdə var ki, gərək qabarasan, sözümün üstündə möhkəm dayanasan. Bəzi xırda işlərdə güzəştə getmək lazımdır. Böyük işlərdə getməyəsən deyə. Bəlkə də sən haqlısan. Amma mənim üçün bu haqqı hesab çox qəliz məsələdir. Burada geri çəkil, orada irəli çıx. Mən belə idmandan baş çıxara bilmirəm. O əlini yellətdi. Ay, hay, yaxşı, gəl içək. Yeni ildən harada işləyəcəksin? Qəzetdə dedim. Dünəndən əmrim verilib. Özüm bilən yaxşıdır. Amma məndən soruşsan, deyərəm, nahaq getdin. O, royalın arxasına keçdi. Çalmağa başladı. Arvadı da oxudu. Bizim radionun son mahnılarından biri idi. Birdən mənim yadıma qanmalar, sonra isə radio düşdü. Tost demək istəyirəm, dedim. Hamı təəccüblə mənə baxdı. Bilirdilər ki, mən heç vaxt tost zad deyən deyiləm. Bax, biz hamımız buradayıq bir yerdə. Kefimiz də sazdır. Gəlin, fikirləşək görək, bu axşam tək qalanlar neyir? Məsələn, növbətçilər, yol baxıcıları. Kim, deyə oradan-buradan səsləndilər. Yol baxıcılarını deyirəm. Bəli, o yol baxıcıları ki, qatarların cədvəlini əzbər bilir. Təpətənha daxmalarından gecə vaxtı, qarda çovğunda yola çıxıb qatarları ötürürlər. Rasim, dinməyin, deyəsən, aşnamız dəmdir. Hamı bərkdən gülüşdü. Firuz tez mənə baxdı və ayağa durdu. Dayanın, dayanın, dedi. Deyəsən, xətirinə dəydi. Xahiş eləyirəm, gülməyəsiz. Məsələ ciddidir. Deməli, yol baxıcılarının sağlığına. Eləmi, Seymur? Hamı qədəhləri qaldırdı. Yox, dedim. Mən yol baxıcılarının sağlığına demək istəmirdim. Sözümü ağzımda qoydunuz. Mən başqa bir adamın sağlığını içmək istəyirdim. Və bax, əgər doluyu beləsəz, məndən inciməyin. Bahatuna, yaxşı, de gəlsin. Mən bir adamın, bir tək tənha, yalqız adamın sağlığını içmək istəyirəm. İndi o oturub radionun qabağında. O bütün radiostansiyaların proqramlarını, cədvəlini bilir. Yol baxıcısı qatarların qarşısına çıxan kimi o da efirdəki konsertlərin qabağına çıxır. Bütün dünya onun otağındadır. Bütün bu dünya ilə birlikdə o yenə də təkdir. Mən bir qurtuma qədəhi başıma çəkdim. Hamı səssiz, səmirsiz içdi, təəccüblə baxışdı. Amma bir şey demədi. Birazdan sonra isə başqa şeylərdən danışmağa başladılar. Mən dəhlizə çıxdım, nömrəni yığdım, dinləməyə başladım.
Dəstək susurdu. Bu da sənin yol gözətçin deyə düşündüm. Nahaq sən onun dərdini çəkirsən. O da yəqin hardasa yeni ili qarşılayır. Niyə də qarşılamasın axı? Sonra mən yenə zəng elədim. İstədim ki, yeni ilini Moskva vaxtı ilə təbrik eləyim. Cavab çıxmadı. Bir saatdan sonra yenə zəng elədim. Praqa vaxtı ilə. Yenə hay vermədi. Bir saat da keçdi, yenə zəng elədim. Hansı vaxtla yeni il idi, bilmirəm. Bəlkə Greenwich vaxtı ilə. Nə bilim. Nəhayət, səhər 6-nın yarısında küçədəki avtomatdan zəng eləyəndə cavab çıxdı. Sizi Atlantik yeni ili ilə təbrik eləyirəm, dedim. Yəqin ki, nə demək istədiyimi başa düşmədi. Mən də izah eləmədim. Sizsiz, indicə girmişəm qapıdan. Bilirəm, bütün gecəni sizə zəng vurmuşam. Rəfiqəm gildəydim. Dəxli yoxdur, yeni ildə mən sizə vacib bir şey demək istəyirəm. Mən sizi sevirəm, özü də dəlicəsinə sevirəm. Belədir, əcəb şad xəbərdir. Yeni il pis başlamır. Siz mənim əzizim, gözümün işığısınız. Bilmirəm, hansı sözləri demək lazımdır, amma mən heç kəsi belə sevməmişim. Bilirəm, sizə gülməli gəlir. Axı, biz bir-birimizi heç vaxt görməmişik. Amma neynəmək olar? Bu belədir ki, var. Mən sizsiz yaşaya bilmirəm. Daha doğrusu, mənim telefonumsuz. Bilirəm, bu sözlər havayı söhbətdir. Amma hər halda onları eşitmək xoşdur. İlk dəfə idi ki, bizim söhbətimizi qammalar müşayiət eləmirdi. Səhər açılırdı. Mən vaxtı ilə musiqi məktəbində oxuduğuma görə ağlıma belə bir bənzətmə gəldi. Həyatın xromatik qamması. Ağ və qara pərdələrin, gündüzlərin və gecələrin, yaxşı, işıqlı günlərin və pis, qaranlıq günlərin ardıcıllığı. Mən sizi haçan görəcəm axı, amma siz düz deyirsiniz, görüşməyəcəyik. Bu məhəbbətin ən gözəl formasıdır. Bir-birimizə telefon xətti ilə bağlanmışıq. Gözəl əlaqədir. Bir tərəfli əlaqədir. O mənada ki, mənə zəng eləyə bilirsiniz, amma mən sizə yox. Bəli, ona görə də mən sizi görməliyəm. Ünvanınızı deyin, bu saatça gəlim ora. Xahiş edirəm sizdən, xahiş edirəm. Bu sevinci məndən almayın. Belə təklifi mənə çoxları eləyir. Siz deyiləsəz, sizlə də salam kəlamım kəsilər. Sustu, sonra əlavə elədi. Axı, mən sizə çox isnişmişəm. Siz ilk adamsınız ki, ərimin ölümündən sonra özümə yaxın, mərhəm bilirəm. Yanvarın ikisində təzə işimə gəldim. Bütün günü böyük bir materialı redakt elədim. İşin axırına yaxın makinaçıya verdim. Dedim ki, səhərə hazır eləyin. Dəftərxananın qabağında böyük bir siyahı asılmışdı. İşçilərin familiyaları və telefon nömrələri. Mən gözcü bu siyahıya nəzər saldım və birdən diksindim. Elə bil, tanımadığım adamlar içində tanış bir sifət görmüşdüm. Vəlizadə kimdir, deyə xəbər aldım. Bizim makinaçıdır. İndicə material verdiniz ona. Bax, odur. Nədir ki? Mən pəncərədən baxdım. Qonur gözlü makinaçı pilləkənlərlə aşağı düşürdü. Dikdaban çəkmələri tuk, tuk, tuk pilləkəndə səslənirdi. Və mən bilirdim ki, onun çəkməsinin nömrəsi 35-dir. Bu, lap nağıl oxşuyurdu. Tale bizi bir idarədə rastlaşdırmışdı. Amma o hələ bu barədə bir şey bilmirdi. İndi o, makinasında mənim verdiyim böyük materialı yazarkən heç ağlına da gəlmirdi ki, bu materialı ona mən vermişəm. Yəni, bilir ki, mən vermişəm, amma bilmir ki, mən oyam. Yox, daha doğrusu necə deyim, mən mənəm. Mən özümü saxlaya bilmirdim. Bu yeniliyi ona çatdırmaq istəyirdim. Avtomatdan ona zəng elədim. İlk dəfə belə erkən zəng vururdum və telefon susurdu. Zərər yoxdur. Həmişəki vaxt zəng eləyərəm. Qoy, sürpriz olsun. Gecə ona zəng vurdum. Salam, 2 saat bundan qabaq sizə zəng eləmişdim. Belə tez niyə? Rəfiqəm gildəydim. Əlimdə işim vardı, onları da işləyirdim. Gülüşümü güclə boğaraq, nə işdi ki, deyə soruşdum. Evə iş götürmüşəm, təzə müdürümüzün tapşırığıdır. Təzə müdür? Hə, bugün idarəmizə təzə şöbə müdürü gəlib. Yox, xəşi. Mən yenə də gülməkdən özümü güclə saxlayırdım. Hə, necədir təzə şöbə müdürünüz? Nə deyim valla, nəysə məni açmadı, çox təkəbbürlüdür. Düzdür, ilk təəssüratla çətindir demək, amma hər halda. Mən quruyub qaldım. Bu variant heç mənim ağlıma gəlmirdi.
Niyə xoşunuza gəlməyib ki? Əşi, heç. Birinci təəssürat çox bax səhv olun. Bəlkə də yaxşı adamdır. Hər halda özünü belə tox tutur. Hündür, göyçək oğlandı. Sifəti də gözəldir. Amma biraz forsludur deyəsən. Adama elə bil yuxarıdan aşağı baxır. Danışanda da belə əmirlə danışır. Sabaha çap eləyim. İlk dəfə olaraq o öz peşəsi haqqında ağzından söz qaçırdı. Amma mən bu sözdən yapışıb onun peşəsini soruşmadım. Axı onsuz da bilirdim. Bəs sizin işiniz nə oldu? Təzə işə düzəldiniz? Onda mənim ağlıma da gəlmədi ki, qəribə bir oyun başlayıram. Amma ani olaraq hansı daxili qüvvəsə məni saxladı və belə cavab verdim. Yox, bilirsiniz, fikrimi dəyişdim. Köhnə yerimdə qaldım. Səhərsə ilk dəfə Mədinəni, mənim Mədinəmi gördüm. Yəni, dünən də görmüşdüm onu, amma dünən bu sifət başqa sifətlərdən biri idi. Xoş, yaraşıqlı bir sifət idi. Amma xüsusi bir şeylə ayrılarından fərqlənmirdi. Adi bir sifət. Bəlkə hətta ona gözəl də demək olardı. Amma nə isə solğun, tutqun bir gözəllik idi bu. Bütün bunlar dünən idi. Bugünsə hər şey bambaşqa idi. Onun çap elədiyi kağızlara baxa-baxa özünə də nəzər salırdım. Onun mənə yad olan zahiri görünüşü ilə bu qədər yaxın, doğma mərhəm səsi arasında, real varlığı ilə telefon varlığı arasında bir ahəng, uyğunluq axtarırdım. Mən ondan çox mehriban, həssaslıqla davranırdım və çox maraqlanırdım görüm o bu dəyişikliyi duyurmu? Bunu bilmək üçün axşamı gözləməliydim, telefon saatını. Deyirdim də sizə, ilk təəssürat çox aldadıcı olur. Sən demə belə mehriban, belə həssas adammış ki. İkinci təəssürata da çox inanmayın, o da aldadıcı ola bilər. Yox, yox, dünən onun gözlərinin içinə baxa bilməmişdim. Bugün baxdım. Görəsən, haçan baxıb mən sezməmişəm deyə düşündüm. Bilirsiniz, gözləri elə təmizdir, elə ağıllıdır. Qısqanaram sizi, ha, dedim. Bu oyun belə başladı. Mən artıq bu oyunun qaydalarını da bilirdim. O isə hər şeydən bir xəbər idi. Artıq mən heç bir şey eləyə bilməzdim. Hadisələr mənim nəzarətimdən, ixtiyarımdan çıxmışdı. Poç qutusuna atdığım məktub kimi. Bu oyunun öz çətinlikləri var idi. Gərək bütün sözlərini, ifadə, düşüncə tərzini dəyişdirəydin. Telefonda bir adam olaydın, işdə başqa. Hərəsinin də öz aləmi, öz davranışı, öz psixologiyası. İşdə mən tamam başqa adam idim. Xeyrxah, amma arada pərdə saxlayan, bir qədər özünü çəkən. Telefonla o mənə, mənim barəmdə danışırdı. Hər hərəkətimi, hər addımımı, üzümün hər ifadəsini təhlil eləyirdi. Çox vaxt söhbəti mən özüm salırdım. Amma axır vaxtlar hiss eləyirdim, mənim söz açmağıma ehtiyac qalmır. O özü həvəslə Seymur müəllimlə danışır. Rüstəmlə uzun uzadı telefon söhbətləri zamanı Seymurdan danışır. Amma Seymurla heç vaxt Rüstəm barəsində danışmırdı. Onun telefon həyatı haqqında heç kəsin təsəvvürü yox idi. Mən bilmirdim sevinim buna, ya kədərlənim. Bəzən mənə elə gəlirdi ki, onun bu barədə heç kəslə danışmamağına səbəb tam bir laqeydliyi, biganəliyidir. Bəzən də əksinə düşünürdüm. Düşünürdüm ki, o bunu ən titrək, ən əziz, ən sirli bir his kimi gizlədir. Heç kəsə açmaq istəmir. Qəribə şey idi. Elə bil duyğularım qatma qarışıq düşmüşdü. Təsəvvür eləyin, Seymur kimi mən onu telefon həyatına qısqanırdım. Gecə telefon söhbətlərində isə məni, Rüstəmi, onun Seymur haqqında uzun-uzadı söhbətləri əsəbləşdirirdi. Bir dəfə ona, gəlin dedim bir-birimizə sən deyək. Axı, çoxdan tanışıq. Yaxşı. Deyə telefonda cavab eşitdim. Sağ ol, gecən xeyrə qalsın. Dedim və uşaq kimi sevindim ki, indi Mədinə mənlə sən deyə, onlansa siz deyə danışır. Birdən ağlıma gəldi ki, ilk dəfə özüm haqqında, özümün ikinci məni haqqında özgə bir şəxs kimi düşünürəm. Mən elə gəlir ki, sən bir balaca ondan kəsirsən. Nə bilirsən? Deyə işbəylə cavab verdi. Bəlkə o mənlə bir balaca kəsir. Mən hirslə dəstəyi astım. Üç gün sonra zəng elədim. İşdə isə o gün həvəslə mırt vururduq. İdarənin köhnə işçilərindən biri mənə yanaşdı. Həbəs yeri özünü yorma, dedi və gülümsündü. Hələ heç kəs bizim bu balaca xanımın qəlbini fəth eləyə bilməyib. Hər üçümüz güldük. Mədinə gedəndən sonra müsahibim dedi. Rahibə kimi bir şeydir. Heç kəs onun ürəyinə yol tapa bilmir.
vəfalı arvadıymış. Əri neçə il bundan qabaq həlak olub. Öyrəndim ki, əri təyyarəçiymiş, göydə həlak olub. O gün işdən gec çıxmışdım. Qapıdan çıxanda eşitdim ki, Mədinə makinada nə isə yazır. Onun uzun, nazik barmaqları var idi və o, makinada yazanda adam elə gəlirdi ki, piyanoda çalır. Gecə ona zəng elədim. Salam. Salam. Deməli, sənin özündən çıxmağın da varmış. O gün niyə dəstəyə çıxdın? Sənin acığına bugün Seymur məni evə ötürdü. Necə? Deyə mən təəccüblə soruşdum. Və təəccübümün səmimiyyətinə inana bilərsiniz. Elə, işim çox idi. Gec çıxdım. O da məni ötürdü. Çünki mərifətli adamdı. Daha doğrusu mərifətsiz, gicim biridir deyə düşündüm. Kül ağlıma. Elə gec qalmışdı, mən də vidalaşıb getdim. Fikrimə gəlmədi ki, ötürüm. Ancaq mən başqa şeyi anlamışdım. Başa düşmüşdüm ki, onu ötürmək istəsəm, yox deməz. Hətta bəlkə ona xoş gələr. Bəlkə də acıqla deyirdi. Telefonu çırptığım üçün məni, Rüstəmi hissləndirmək üçün deyirdi. Deməli, o mənə, telefon dostuna da laqeyd, biganə deyildi. Ancaq bunu necə biləsən? Bunu bir vaxt bilə biləcəmmi? Gümanlar, fərziyələr içində çaşıb qalmışdım. Amma bircə şeyi dəqiq dərk eləmişdim və odur ki, gələn səfər o işdən gec çıxanda nə inəmək lazım olduğunu bilirdim. Biz gediş-gəlişi azalmış, adamları seyrəlmiş küçələrlə keçirdik və mən ondan soruşdum. Bəs işiniz olmayanda axşamlar neynirsiniz? Evdə otururam, dedi. Elə tək tanha oturursunuz evdə? Bəli, nədir ki? Oxuyuram, radio qulaq asıram. Görəsən, radio haqqında danışdıqlarını indidən danışacaqmı? Amma tamam başqa məsələdən söz saldı və mən bunun üçün ona minnətdar idim. Bu da mənim pəncərəm deyə üçüncü mərtəbəni göstərdi. Bəlkə pilləkən qaranlıqdır, qoyun sizi yuxarıyacan ötürüm. Yox, dedi, amma mən geri çəkilmək istəmirdim. Bəlkə məni evinizə dəvət eləyəsiz, məmnuniyyətlə, amma indi gecdi. O saatına baxdı və mən hiss elədim ki, əsəbləşir. Gecdi, siz belə tez yatırsınız. Yox, amma o narahat idi, söz tapa bilmirdi. Yaxşı, indi ki mənə bir stəkan çay vermək istəmirsiniz, gəlin bir az da gəzişək, havalaq. O dinmədi. Biz bir neçə dəfə onların evlərinin başına hərləndik. Mən yaman getmək istəyirdim onun evinə. Telefon söhbətlərindən mənə bu qədər tanış olan bu alayışıq mənzili, radionu, yumşaq kürsünü görmək istəyirdim. Bəlkə də o gün məni evinə dəvət eləsəydi, hər şeyi ona deyəcəkdim. Ancaq dəhliz qapısının qarşısında ayrılarkən o, əlini tələsik mənə uzatdı. Yaxşı, hələli Seymur müəllim, çox sağ olun, gecəniz xeyrə qalsın. Gülümsündü, cəld çevrilib qaçdı. Mən onun addım səslərini dinləyirdim və birdən hər şeyi başa düşdüm. Başa düşdüm ki, o niyə tələsir, əsəbləşir, tez-tez saada baxırdı. O telefon zənginə gecikməkdən qorxurdu. Mənim zəngimə. Bir neçə gündən sonra bizim məsul katib istehsalat müşavirəsində axmaq bir çıxış elədi. Mən söz aldım və onu bir təhər elədim. O mənə cavab vermədi. Birdən mənim yazığım gəldi bu kişiyə. Neçə ildir qəzetdə işləyir. Yəqin hələ heç kəs onunla bu tonda danışmayıb. Özü də adam içində. Müşavirədən sonra mən özümü narahat hiss elədim. Əvvəl ona görə ki, tamamilə haqlı deyildim. İkincisi ona görə ki, Firuzun məsləhətlərini xatırladım. Üçüncüsü də ona görə ki, bu işdən də getmək istəmirdim. Axı Mədinə burada işləyirdi. Nəysə, məsul katibin otağına getdim, üzrxahlıq elədim. Gecə Mədiniyə zəng eləyəndə bilirdim, məndən danışacaq. Bilirsən, Rüstəm? Onun səsində bir canlanma, həvəs var idi. Bizim Seymur, bilirsən necə mərd adamdır. Bugün mən olmamışam, amma hamı danışır ki, müşavirədə durub məsul katibi bir səhər eləyib, yaşlayıb quru sərib, ağzından çıxanı deyib. Bilirsən, hamı bundan danışır. Axı hələ indiyə kimi onun bir sözünü iki eləyən olmayıb. Özü də bu qədər adamın içində kişini biabır eləyəsən. Bilirəm, dedim. Bu tip adamları mən yaxşı tanıyıram. İclaslarda alovlu nitqlər deyirlər. Adamların içində basıb kəsirlər. Amma sonra təhlikdə gedib üzr istəyirlər. Yəqin sənin Seymurun da iclasdan çıxıb gedib o kişinin yanına. Şahidsiz, zatsız yıxılıb ayağına, başlayıb yalvarmağa. O kədərli səslə,
Axı, niyə belə danışırsan? Niyə sən onu sevmirsən? Ona görə ki, sən onu sevirsən. Mənsə səni sevirəm. Çox gözəl. Hamımız bir-birimizi sevək də. Əlbəttə, sən zarafat elə. Bəla ondadır ki, onunla sən görüşürsən, üzbəyüz danışırsan, kinoya gedirsən. Kinoya? Nə bilirsən ki, onunla kinoya gedirəm? Niyə də getməyəsən? O güldü. Görünür, bu fikir ona xoş idi. Mənlənsə ancaq telefonla əlaqə saxlayırsan. Axı, biz səndən danışmışdıq. Sən mənim haqqımda ona hər şey demirsən? Nə danışırsan? Mən bu barədə heç kimə, heç vaxt bir kəlmə də deməyəcəm. Mənim üçün bu, necə deyib? O bir an sustu, söz axtardı. Müqəddəs bir şeydir. Səhərsi günü biz onunla kinoya getmişdik. Film sınaqçı pilotlar haqqındaydı və Mədinə qəhərlənmişdi. Bəlkə buna görə onda qəlbini boşaltmaq ehtiyacı var idi və biz bulvarla evə qayıdarkən o mənə həlak olmuş ərindən danışırdı. Deyirdi ki, bizim bütün ömrümüz göydə keçdi, göydə tanış olduq. O pilot idi, mən adicə sərnişin. Sonra mən stüardes işləməyə başladım ki, həmişə onunla olum, evləndik. Bakıdan Moskvaya, Moskvadan Bakıya uçurduq və təyyarədə xəlvət güşə tapıb öpüşürdük. Sonra boynuma uşaq düşdü. Məzuniyyətə çıxdım. Axırıncı dəfə onu trapa qədər ötürdüm. Ayrılanda onların dodaqları arasında məsafə yox idi. Amma bilmirdilər ki, bu məsafə həyatla ölüm arasındakı məsafədir. Əbədi göylə, onun heç bir vaxt qayıtmayacağı əbədi göylə yer arasında, Mədinənin onu daim gözləyəcəyi yer arasındakı məsafə. Təyyarə yerindən tərpənəndə Mədinə onun arxasınca su atdı. Yəqin aviasiya tarixində ilk dəfə idi ki, müasir hava laynerinin ardınca 1000 il bundan qabaqki adət üzrə su atırdılar. Sonra o göyə qalxdı. Sonra yağış yağdı. Mədinə ayaq saxladı. Nəyəsə qulaq verməyə başladı. Bir qədərdən sonra bu uğultunu mən də eşitdim və başa düşdüm ki, o bu səsi hamıdan qabaq eşidir. Biz göydə hərəkət eləyən rəngbərəng işıqlara baxırdıq və Mədinə dedi, onun qəbri oradadır. Arvadlar ərinin qəbri üstə qəbristanlığa gedir. Mənsə göyə baxıram. Sonra Mədinə mənə danışdı ki, bəzən axşamlar aerodroma gedir. Elə belə bir kənarda dayanır, düşən, qalxan təyyarələrə tamaşa eləyir. Sonra dedi ki, uşaq da ölü doğuldu. Ərinin bu yadigarı da qalmadı. Mən əlimi onun üzünə çəkib, yanaqlarındakı göz yaşlarını sildim. Sonra dəli kimi onu öpməyə başladım. O, yox, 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 lazım deyil deyirdi və mən hiss eləyirdim ki, get-gedə o bu sözləri daha böyük çətinliklə deyir. Mən onu ötürdüm və dərhal zəng elədim. Səsi həyəcanlı, hətta bir qədər şən idi və mənim bütün romantiklərə, havada, yerdə, dənizdə həlak olmuş bütün biçarələrə yazığım gəldi. Bilirsən, dedim, indi işdə də onunla sən deyə danışırdıq. Dünən biz ayrılan kimi sənə zəng elədim. Telefonun məşğul idi. Gecənin o vaxtında kimlə danışırdın belə? Mən heç gözləməzdim. Onun rəngi qaçdı. Sifəti gərginləşdi. Amma tez özünü ələ aldı və dedi. Yəqin ayrı yerə düşmüsən. Mən gələn kimi yatdım. Dünən səni yuxumda görmüşəm. Qəribədir. Həyatda heç bir vaxt görmədiyim adamı yuxuda necə görmək olar? Səsini görmüşdüm yuxuda. Bir də Neringa radiomu. Neringanı yenə təsəvvür eləyə bilərəm. Amma səsimi necə görmüsən, heç ağlıma sığışdıra bilmirəm. Səncə mən necəyəm? Heç məni təsəvvür eləyə bilərsənmi? Əlbəttə, hündür boylu, uzun qışdı, uzun saçdı. Mən onun əsl görkəminə uyğun olmayan şeyləri deyirdim. Afərin sənə, lap düz təsəvvür eləyirsən. İndi mən hər gecə sənin yuxuna girəcəm. Yəqin sən, tək mənim yuxuma girmirsən. Yenə başladın? Yox, bilirsən, deyirlər, Məhəm Banu hər gecə 100 kişinin yuxusuna girirmiş. Sənin tirajın neçədir? Mən bircə nüsxəyəm və ancaq sənin yuxuna girirəm. Sən mənim gözümün işığısan. Hədsiz dərəcədə minnətdarım. Bura bax gözümün işığı. Bir məsələni səndən məsləhətləşmək istəyirəm, amma xahiş edirəm özündən çıxma. Hay-küy salma, telefonu da atma. Mən bu söhbəti 3 gündür gözləyirdim. 3 gündür təəccüblənirdim ki, niyə bu barədə danışmır? Qulaq as, amma əvvəl yanına gətir valid ol qoy. Yaxşı, ürəyimi çəkmə.
Yaxşı. 3 gün bundan qabaq Seymur mənə təklif elədi ki, ona ərə gedim. Ürəyin getmədi ki. Nə cavab verdin ona? Hələ heç bir cavab verməmişəm. Sənlə məsləhətləşmək istəyirəm. Ax, sən mənim ən yaxşı, ən əziz dostumsan, ən əziz adamımsan. Qadın psixologiyası qəribədir. Başqasına aşiq olan kimi, sən ən yaxşı dost, ən yaxın adam olursan. Lazım deyil, dedim. Və ən qəribəsi bu idi ki, mən səmimi deyirdim. Heç kəsə getmə, ya da mənə gəl, mən səni sevirəm. Hay Allah, kaş telefonla evlənmək olaydı. O qəhqəhə çəkdi, bir qədər əsəbi və süni gülürdü. Ağıllı oğlan ol, sən hələ lap balaca uşaqsın. Mən? Nə bilirsən, sən ki məni görməmisən? Mən hiss eləyirəm, hər şeydən hiss eləyirəm. Sənin səsindən, xasiyyətindən, mənlə əlaqəndən yalvarıram sənə. Həmişə belə qal, böyüməyə tələsmə. Nə bilirsən, bəlkə mən sənin Seymurundan da böyüyəm. Yox, yox, əzizim, qadın hissləri heç vaxt aldatmır. Bu laf məhsəkiyə oxşuyurdu, amma mənim gülməyə həvəsim yox idi. Nəysə doğrudan da ağrı, kədər, intizar duyurdum. Lazım deyil Mədinə deyirdim. Bəs mən neyniyəcəm? Axı, ərin icazə verməyəcək ki, gecə sənə zəng vurum. Kirləşib bir şey taparıq. Axı, telefon əlaqəsi xəyanət deyil, günah deyil. O vaxtda sənin də evində telefon olacaq. Mən özüm səni zəng eləyəcəm. Axı, ona necə başa salaydım ki, bu heç vaxt mümkün olmayacaq? Məni başa düşdü. Səsi ciddi və kədərli idi. Bax, siz kişilər hərdən təhlikdən, tənhalıqdan şikayətlənirsiniz. Mənim lap gülməyim tutur. Çünki siz əsl təhliyin nə demək olduğunu heç vaxt başa düşə bilməmişsiniz. Elə təhlik ki, onu yalnız qadın başa düşə bilir. Gecə ayılırsan, divarlar üstünə gəlir. Nəysə, qəmli şeylərdən danışmayaq. Sən nə desən, onu eləyəcəm. İstəyirsən, yox deyim. Mən ona nə deyə bilərdim? O sustu. Sonra mən təyyarə uğultusu eşitdim və başa düşdüm ki, bu özü elə cavabdır. Heç bir vaxt bizim heç birimiz, nə mən Rüstəm, nə də mən Seymur, onun həlak olmuş ərinin yerini tuta bilməyəcəyik. O axşam işdən sonra ilk dəfə məni evinə dəvət elədi. Mən dəhlizi, mərtəbəni bilirdim, amma mənzil qapısını tanımırdım. Qaranlıqda başqa qapını döydüm. Açan olmadı. Kibrit çəkdim. Qapının üstündə not vərəqində yazılmış açar qonşudadır sözlərini oxudum. Not kağızını görən kimi qammalar yadıma düşdü və bildim ki, qapını çaşdırmışam. Çönüb qarşıdakı qapını döydüm. Neringa radiosu, yumşaq kürsü, torser, hər şey eyni ilə mən təsəvvür elədiyim kimi idi. Bu saat Seymur, sənə əntiqə musiqi tutacam, dedi. Sən qulaq as, mən də çay qoyum. Sonra mən onu öpürdüm, qucaqlayır, oxşuyurdum. Hiss eləyirdim ki, ona qadınlığı xoş və çətin bir ağrı ilə qayıdır. Divar dalında, lap yaxınlıqda qamma çalmağa başladılar. Birdən o mənim əllərimin arasından çıxdı və nəyəsə qulaq asmağa başladı. Mən də dinləyirdim. Bilirdim ki, bir neçə saniyədən sonra mən də bu uğultunu, təyyarə uğultusunu eşidəcəm. Amma heç bir təyyarə filan yox idi. Birdən başa düşdüm ki, Mədinə nəyə qulaq verir? Mədinə telefonu dinləyirdi. Bu vaxtlar o zəng eləyirdi. O, yəni mən. Bilirdim ki, o daha zəng eləməyəcək. Daha heç bir vaxt zəng eləməyəcək. Amma bir an mən də şübhələndim. Mən də gözlədim və mən də möcüzə arzuladım. İstədim, telefon səslənsin. Telefon susmuşdu. Telefon nömrələri oxşamaz bir-birinə, amma hamısında insan səsi. Pis günlər oxşamaz bir-birinə, birində özün susarsan, birində telefon. Sesli kitap.net